Mənim adım Solmaz xanım, familiyam Qaharlı. Sosial vəziyyətim yaxşı. Hətta iş yerimdə Yeni Azərbaycan Partiyası sədrində müavinəyəm. Yəni, müxalifət partiyasının nümayəndəsi deyiləm, heç vaxt olmamışıq. Ailəlikcə də biz bu iqtidara işləmişik. Yoldaşım Qaharov Tahir, Heydər Əliyev, Pristova, yəni prezident kürsüsünə çıxandı, vəkillərindən biri idi. Bugün 7-ci cild Azərbaycan tarixi. Mizlərin elə bir miz olmaz ki, onun tapılmasın, onun üstündə olmasın. Baş redaktoru və müəlliflərindən, əsas müəlliflərindən biridir. Yəni bu iqtidara biz qulluq eləmişik. İnanmışıq, dəstək durmuşuq. Bütün bu mənim inamım səfillik və əlillik həyatımla nəticələndi. Məni evimdən çıxartdılar. O qədər səbləşdim ki, 2011-ci ildən 13-cü ilə qədər olan dövrdə gözümün birini tamamilə itirdim əlilə. Digər də cəmi 60-50% görürüm. Belə bir diaqnozla yaşıyorum sonra. Mən soruşmaq istəyirəm, məni evimdən niyə çıxartırsınız? Hərəsi bir söz deyir. Zülfəli İsmayılov deyir ki, gəl dedi, park tikilir. Ən azı ölkədə müharibə gedir. Bu parkı boyar kəmər. Ən azı bundan başlayır. Bundan da vacib şeylər. Park da tikildi, qutardı. Nə aldı-satqı eləməmişəm, nə heç kəsdə müqavilə bağlamamışam. Başa düşə bilmirəm ki, kimdir Zülfəli İsmayılovla Hacıbala Abutalıbın mənim mülkümə qiymət qoysun. Mən heç kəsdə mülkümə qiymət həraca qoymuşam o mənzilini, qiyməti mən qoyuram. O ilə də zəhmət çək rastlaşıram. Evim gözəl deməkdir, arxitekturni binaydı, heç bir çatı olmayan, zahirəndə çox səlikəli binaydı. Mayın 17-sində məsələn Hollandiyada. Evimi də göstərdilər mənim etirazımı da. Hollanda eşitdi mənim etirazımı. 40-dan çox telegram yazmışam Daxili İşlər Nazirliyinə, Respublika Prokurorluğuna, Prezident Aparatına, Milli Təhlükəsizliyə, ATƏT-in Bakıdakı ofisinə heç kəs mənim səsimi eşitmir. Yaxşı. Mən mal-mülk davası eləmirəm. Ölənin vəsiyyəti özü görürəm. Ölürsən, sonra samansı küçədirsiniz. Dilarə Əliyeva 183 mənzil 9. Məhkəmənin qərarı var ki, qərardad deyirik, dedik, ev sökülməsin. 3 gündə evim sökülür. Deməli, 3-cü hakimiyyət adam məhkəməndə sayı salan yoxdur. Düzdür, Avropa məhkəməsinə qədər də gedəcək. Nə olar? Küçədə yaşayalım. Zəhmətimizin sərvəti bu oldu. İnandığımızın, güvəndiyimizin nəticəsi səfillik həyatı oldu. Körpünün altında da yaşayalım. Heç nə olmaz. Nə olar? Ancaq görüm, cəmiyyət, ictimaiyyət nə deyəcək? Tutalım, kimsə müxalifətdir. Mən axı müxalifətdir. Deyirəm ki, buna da bir don giyindirəsiniz siz. Az qalıblar məni terörist eləsinlər. Hərəsi bir söz deyil mənə. Kimə ağzımı açıram ki, nə deyirlər mənə? Təfriqə yaratma, nə yaratma? Mən nə deyirəm axı? Təxribat deyirəm. Təxribat deyirəm. Mən nə deyirəm axı? Deyirəm, sən keçmən oturum. Sən ki, evindən mən gəlim sən evvə. Deyirəm, baba, mənə evindən niyə çıxardırsan? Nəyə əsasən çıxardırsan? Bəyəm, kosmodrom tikirsən, yox, Bakı, Ərzurum, hərbi yolu tikirsən, mən də susun durum. Başa düşə bilmədim. Xayiş edirəm, mənim bu etirazımı, mənim bu, yəni, acizanə, bugün artıq acizdir biz. Çox yerə müraciət edirik, heç kəsdən cavab gəlmədi. Avropa məhkəməsində də gedəcəyik, ora qədər də çatacaq, nə olar? Sələr ölkədən çıx, ölkədən də çıxarım. Hökum bunlarındır, fərman da bunlarındır. Sərvət də görünür bu 5-6 nəfərində. Nə olar? Onu da eləyəm. Həcbalı ilə Zülfəli İsmayılovun sərvəti. Evimi oğru saldılar. Cənab jurnalist, bilmirəm necə sizə müraciət edin, necə müraciət edin sizə. Evimi oğru saldılar. 102 ilə zəng elədim. Kriminalist qrup gəldi. Oğlar, oğruların adını deyirəm. Gündüz, Tofiq, Şahin, Qurban. Əl izlərini götürün. Küllü miqdarda pulumu oğradılar. Brilliant qızılımı oğradılar. Hər şeyimi oğradılar. Özləri həmən Zülfəli gəldi sonra, həmən Roşatları özü sıvarkaladı. Biz sıvarkaladı, qaynaqladı yerlə. Mətbəxtən girdilər. Bir adama demədər gözün üstü qaşım var. İki gün bundan qabaq Respublika Prokurorluğuna, Daxil İşlər Nazirliyinə zəng edirəm ki, oğul, evimi sökürlər. Heç olmasa brigada göndərir ki, kim sökür? Heç biri gələm, 3 saat gözlədim, gələn gedəm olmadı. Zülfəli İsmayıl gəldi, keçdi o yana. Bir nəfər dedi, baba, sən kimsi deyir, mən bunların başımızda duranam. Adı deyirəm, de adımı neyirsən? Elə bildim, qoçu ilə danışıram. Yaxşı evlidir.
Dedim, elə də dedim mən daxmışlar nazirin üçün. Deyin ki, biz yaxşı eləyik. Səsini kəs otur yerində, sən heç bir hüququ yoxdur. Bilmirəm də mən. Hara müraciət edeyim, necə müraciət edeyim? Və bunların verdiyi 1500 kompensasiyonu, mən şəhərin mərkəzində, mənim evin hündürlüyü 5 metrə yaxın idi. Divarımın eni təmirini də görənlər çəkdirmişəm də, hər şey yerindədir. Hətta Avropa ölkələrinə qədər gedib çəkib onu, çəkdirib onu təmirini. 80 santimetrədir. Təmirini kifayət qədər yerindədir. Mən hara gedim, harada nə var onun verdiyi bunu. Heç kvadraturasında düz göstərmir, heç orasında. Necə istəyir eləyim? Belə olmaz axı. Bu boyda ölkə, bu miqrasiyadan biz haçan qutaraq. Oradan keçirik, orada qovluyurlar. Bura getirik, bu miqrasiya qutaraq. Xudur miqrantdır. Dərnəkül yolu miqrantdır. Sovetski miqrantdır. Dilarə Əliyev, Şəmsi Bədəl Bəyli, Mirzağa Əliyev. Bütün Azərbaycan miqrasiyadadır. Şüvəliyən qədədə miqrantdır. Mən yenə deyirəm, var dövrət. Yoldaşıma, mərhum yoldaşıma bağ yeri vermişlər. Milli Elmlər Xəzinəsinin kişisiydi. Getdim, dedim ki, qızımdan bu bağı sənəl məndədir verin. Dedi, yox, heç de valla dedi, o çar qalanların bağını verin, siz de nə bağ bağlaşırsınız? Nə olar? Onlar heç, bugün birinci nəfədə onlardır çəkdənlər. Lakin evdən çıxardan